Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Məşhur Türkiyəli aktyor Burak Öcivit Bakıya gəlib. Heydər Əliyev adına Beynəlxalq Hava Limanına onu qarşılamağa gələnlər arasında bir nöqtə saytının müxbiri də olub. Aktyor müxbirimizin sualını cavablandırıb. Belə ki, o ikinci dəfə ata olacaqsınız. Evladınızın cinsiyyəti bəllidirmi sualına xeyr deyərək cavab verib. Qeyd edək ki, Burak Öcivit Bakıya kickboksla bağlı tədbirdə iştirak etmək üçün gəlib və burada cəmi bir gün qalacaq.